İtalyan rayonunun Xıdırlı kəndində qəza baş verib, qəza zamanı ər və arvad xəsarət alaraq xəstəxanalıq olub. Neftçala rayonunun Qaçaqkənd kənd sakini 48 yaşlı Cəbrayilov İsmail Ələsgəroğlu idarə etdiyi avtomobillə hərəkətdə olarkən yük maşını arxadan çırpılıb. Qəza nəticəsində sürücü və onun həyat yoldaşı 49 yaşlı Cəbrayilov və Cəmilə İsmail qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hər iki şəxs Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Göyçay rayonunda fərdi təsərrüfatda yanğın baş verib, yanğın zamanı 300 baş ev quşu tələf olub. Qarabaqqal kənd sakini Habil Əlioğlu Rüstəmova məxsus fərdi yaşayış evinin həyətindəki yardımcı tikili yanıb, zərər çəkən həmin tikilidə ev quşları saxladığını deyib. Baş verən ani yanğın tikilini bütövlükdə cənginə alıb. Bu zaman orada olan 300 baş ev quşu da yanaraq tələf olub. Əraziyə Göyçay Dövlət Yanğından Mühafizə hissəsinin 2 yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb edilib. Yanğın söndürənlər həmin tikiliyə bitişi fərdi yaşayış evini yanğından mühafizə ediblər. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır.